Şəxsi tikili ev axtaran izləyicilər yaxın əyləşin. Xırdalan şəhərində, Xırdalan dairəsinə yaxın, əsas yoldan 20 metr məsafədə 4 otaq, kürsülü, kupçalı, tam təmirli bir həyət evi çəkib sizə təqdim edirik. Bir maşın rahat formasında həyətində saxlaya biləcəyiniz geniş həyəti var. Ev enli küçənin üzərində yerləşir, qapınızın ağzında da maşın saxlaya bilərsiniz. Yer əla bir yerdir. Xırdalan dairəsinə yaxın, əsas prospektdən maksimum 20 metr məsafədədir. Demək, koridor hissəsi tam təmir olunubdur. Dörd bir tərəfi qoşa daşdır, kürsülüdür, kupçalıdır, nəmişlik olmayan bir ərazidir. Otaqların genişliyi əladır. Qonaq otağı da, qonaq otağının genişliyini görürsünüz. Əla, super. Yataq otağı. Qiymət də çox əla bir qiymətdir. 4 otaq, kürsülü, kupçalı. Ən əsası şəxsi tikili evdir. İkinci yataq otağı, 3 yataq otağı, bir mətbəx və bir sanuzeldən ibarətdir. Satış qiyməti 124 min manatdır. Real alıcıya evə baxandan sonra qiymətdə razılaşma olacaq. Burada da yerləşir bizim sanuzelimiz, burada da yerləşir mətbəx. Sadəcə mətbəxdə müəyyən əşyalar olduğu üçün ora bağlıdır, amma genişliyi yaxşıdır. Təmiri də gördüyünüz bu formadadır. Evə günün istənilən saatı zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Əlavə sual olarsa profildə nömrəmiz var. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz.